Ağcabədin rayon Ağgöl Milli Parkının ərazisində yaşayan İbrahimovlar ailəsi Laçın rayon Oğuldərə kəndindəndir. Deyilən ərazidə cəmi 6 ev var. Lakin o evlərdə yaşayanların əksəriyyəti yaşanan su probleminə görə köçməli olub. Şikayətçi İbrahimovlar ailəsi isə problemin öhdəsindən çətinliklə də olsa gəlməyi daha üstün tutub. Çünki ailə həmin ərazidə heyvandarlıqla məşğul olur. Burada yaxında 1 kilometr məsafədə artizan var. Əgər oradan bizə köməklik olunsa, su çəkilsə, susuzluq problemimiz aradan qalxar. Belə deyək ki, həm sakinlər özü, burada yaşayan 6 ailə, bütün ailə üzvləri, hamısı susuzluqdan, içməli sudan əziyyət çəkir. Həmsinin də burada belə deyək ki, mal heyvan saxlayırıq. Hamısı susuzdur bu dəqiqə. Su tapırıq, suyumuz aralıdır. Gətirə bilmirik, gücümüz çatmır. İndiyə qədər, nə bilim, gücümüz vardı, hərəkətimiz vardı, qolumuzu da gətirdi. İndi gətirə bilmirik. 80 yaşında arvadam. Gücüm çatmır, qadın qalım. Problemə aydınlıq gətirmək üçün qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə müraciət etdik. Komitənin mətbuat xidmətinin rəhbəri İbrahim Mirzəyev məsələnin əslində nə yerdə olduğunu izah etdi. Sorğunuzla əlaqədar olaraq bildiririk ki, Laçın rayonunda məcburi köçkün İbrahimov Səddam İmamverdioğlu 2003-cü ildə ailə üzvləri ilə birgə Biləsuvar rayonu 5 saylı qəsəbədə yeni mənzillə təmin edilib. Lakin o bir ildən çoxdur həmin qəsəbədən gələrək Ağcabədi rayonu Ağgöl Milli Parkı ərazisində məskunlaşıb. Onun su ilə bağlı yaranmış problemi Dövlət Komitəsinin yerli nümayəndələri tərəfindən araşdırılıb və aradan qaldırılıb. Qeyd edilən ünvanda müvəqqəti məskunlaşmış ailələrin istifadəsi üçün yaxınlıqdan keçən ərazidən suvarma sistemləri idarəsi ilə birgə xətt çəkilib. Yəni artıq İbrahimovların problemli günləri geridə qaldı. İnanırıq ki, bundan sonra da ailənin su ilə bağlı heç bir çətinliyi olmayacaq.